Партнер Таксим такси хидмәте. Офисайт мағазалар шәбәкәсінің баш спонсорлығы ілі «Қыз атасы» сериалы башлады. Дөрт қыз атасы, дөрт тә күрәкән. Әр бірі көзләйін, тәкшә өз қейріні Назы кізләді, оларын әйбіні Бірі сақтакар, бірі қысқанан, лапалаланар Бұрда қалан дөрт қыз атасы Дөрт тә күләкән Қыз атасы Балашқам Balaşqam, nə qəşək dəftərdir bu? Balaşqam, bunlar şirkətimizin yeni dəftərlərdir, premium dəftərlər. Balaşqam, digər dəftərlərdən fərqi bilirsən, nədir? Bax, başqa dəftərlərdə yazırsan, qələminizi o biri tərəfdə çevirəndə keçir, amma bunda isə görsənmir. Balaşqam, bir dənə baxın buna. Yox, Balaşqam, özümündür, mən yazacaq. Balaşqam, bir dənə baxın, deyə buna. Yox da, Balaşqam, özümündür. Balaşqam, bir dənə baxın, deyə buna. Balaşqam, yox da, mənimdir. Balaşqam, bir dənə baxın, deyə dəftərə. Balaşqam. Balaşqam, yox. Balaşqam, bir dənə baxın, deyə Balaşqam. Yox, Balaşqam. Balaşqam, bir dənə baxın, deyə. Olmaz. O düşünən adam heykəli kimi nə gözünü bir nöqtəyə zilləmsən. Dur, yığışdır da buralar. Nə gündədir buralar? Mama Çingiz elə yeməyib, yatıb gəlsin, yesin, sonra yığışdıracam, yaxşı? Deyirəm təhminəm, Çingizi elə gözləyirsən ki, elə bir Çingiz deyil, ha. Çingiz xandı. Bütün gecəni döyüşüb, indi yorulub gəlib yatıb. Dur, dur, görüm hanı sən o, ərin. Dur, gəl görüm. Az sənin Çingiz xanın hələ də bu kladovkada yatır. Yox, mama, kladovkada yatmır ki, uşaq otağında yatır. Hə? Dünən axşam vidadı gələndə yuxarı çıxmağa imkan tapmadı axı. Girdi bu kladovkaya. Ay, mama, Çingiz hörmçəkdən qorxur, ona görə axşam çıxdı, qalxdı uşaq otağına. Çıxmaz, hörmçəkdən qorxur. Adam onun özünü görəndə qorxur. Örümçəkdən qorxur. Çıx, görüm. Örümçək. Ne? Bəxtəvər ərin kladovkadan da bir balon mürəbbəni götürüb, karlısın kimi də çəkib başına. Dur, qızaz onu, səhər yeməyi yiyəcək. Ay, Çingiz. Dur, qız. Çingiz, dur, dur. Dur, sənə görə qalıb stolu ortada. Dur, səhər yeməyə bir yığışdırım stolu. Dur. Əşmək, mən zaftırıqımı balnuzda yatağıma gətirəm. Mən burada yiyirəm. Özə mən orada soyuducuda görmüşəm 30 dənə yumurta var. Onu soyutma. Onunu o qızardır gətirirsiniz yağda. Onunu da çiğ-çiğ içəcəm. Çingiz məlim, başqa nə sifarişiniz varsa nəzakət düşsün, pişirsin. Qoy o yumurtaları yiyim deyəm. Mama, yavaş, mama. Dur, görüm. Mama. Vidadinin 70 minini yeyib doymadın, nə bir yumurta yiyiz, hə? Dur, dur dedim sənə. Dur dedim. Sənə dur, falan. Balonu yiyib, balonu.
Mədinə, sən mənim qızım olsan da işdə mənim katibəmsən. Mən sənə tapşırmışam ki, get dükanlara bu kartları payla, denən ki, müştərilər bu kart vasitəsilə al veriləyəndə karta pul yığılır. Amma sən tapşırığı yerinə yetirməmsən. Gəlib görürəm ki, burada qaçlı tutdu oynuyorsunuz. Bilmirəm, bura şirkətdir, yoxsa uşaq bağçası. Papuli, mən başlamadım ki, birinci balaşqam başladı. Mən başladım? Papuli, yalan deyir, birinci bu başladı. Mən deyirim, ver dəftərə baxım da. Sən başladın da, balaşqa. Mən başlamadım, birinci sən başladın. Sən başladın. Mən dedim, ver dəftərə baxım. Bəsdir, itər. Boy. Dedim, ver birinci dəftərə baxım, sonra sən başladın. Balaşqam. Ver baxım da, o nə var ki? Görsün, Papuli, vermir də. Qoyun kimi gözünü döyür mənə. Abala, ay Çingiz, maman qurban, sən bu ev haqda nə fikirləşirsən, hə? Kişi əli ilə sənə 70 min pul verdi ki, ev tikəsin. Abala, sən bezmədin, o kladovka mənim, bu padval sənin. Nə qədər belə olacaq? Abala, nə qədər belə yatacaq, bu duracaq, bu nə yaşayışdır? Mama, ay mama, nə olar, bəlkə papaya deyəsən bu, necə? Mədinə ilə Səbihə iş verib, bəlkə Çingizə də yanında iş versin, mama. İşləyər yavaş-yavaş, yığar düzəl. Az sənin atan, yazıq vidadi, buna nə qədər iş verib, vəzifəyə qədər. Niyə? Pis idi, onu bir gözəl işə düzətdi, mühafizənin rəisi. Oturacaqdı qapının ağzında, gələnə gedənə baxacaqdı da, neynirdi ki? Hə? Bu neylədi? Gecə ilə o mühafizənin o qapısını da götürdü, gecə ilə satdı. Yox, o səbəbi vardı, hə? Nə səbəb? Nəzakət xanım, nə səbəb? O qapını sən niyə satdın? Yəni ki, havaya puldu da satdım, xeyir olsun da, mən özüm qapı kimi oğlanam, qapını kəstirib durmuşam, kimin duxun nədir oradan keçsin, ne mən ona gedim? Onda ışığına baxır. Mama. Qışqı baba. Bir də, mama, bir də söz deyim, mama. Axırın zifə xayiş elə papadan, axırın zifə. Mama, ay mama. Düş! Bir dəfə deyiləm ki, sədə mama. Günah sizdə deyirlər, günah məndədir ki, nəzakətin sözü ilə sağ əlim olan İzabella kimi katibəni işdən çıxartdım, sizin kimi uşaq-uşaq işə götürdüm. İndi bir dəfə tapşırığı sizə verirəm, ikinci dəfə özüm yerinə yetirir. Gedin, sizi işdən çıxardıram. Ürəyiniz istəyən qədər bundan sonra qaçlı tutdu oynaya bilərsiniz. Sizin yerinizə də İzabellanı işə qaytarıram. Gedin. Papuli, bəlkə balaşqım geçsin mən qalım, hə? Get, elə birini sən yetməyəcəm. Get. Gedeyim. Ah. İzabella. İzabella. Yerin görünür. Çayının ətri öz ətrinə qarışmışdı. Öz ətrin duxunun ətrinə qarışmışdı. Ah, İzabella, İzabella. Cici səsini saldı ortalığa gəldi. Nə var ayvala, hə? Nə var gəlmirsən? Az mən sənə stulun biri 75 manat olan restoranda toy elədim. Dəmdəsgahla səni ərə verdim ki, qaxılıb oturasan evində. Nə var sər-sər gəlmirsən, hə? Ay, baba, sən başa düşmürsən, qapını aç, sənə vacib sözüm var. Qapı aç, az mən qapçıyam sən üçün. Qapını zəndə açan deyiləm.
Sənin üzvə səbriş bir dənə qapı açıqdır. O da sənin ərinin evi. Yerim, yerim bala. Yerim. Kimdir ki ay mama? Az kim olacaq? Sən o biri tayın. Bəyən bir-birinizə fərqlənirsiniz. Mən elə bir dörd qız dünyaya gətirməmişəm. Dörd vampir gətirmişəm. Qanımı içirsiniz, qanımı. Nədir? Nədir ay qız? Oturanmadın ər evində? Uy! Anamın kitab eski versiyası danışmağa başladı. Az! Nə vaxt gələrəm sənin ərvin olmayan o imarəti var ha? Onun tualetdən olan qapısını döyərəm. Onda danışarsan mənə, bildin? Bax, sən. Mama! Atası. Gəldi. Zorla, bəlayla bunu verdim ərə. İndi də mənim üçün politeski afçarka kimi gecə gündüz hali köküdür. Üstündə bir dənə tüş tapan kimi də hürə-hürə gəlir üstümə. Gəldi. Nə deyəsən, nə deyəsən belə qızım? Ah, sən danışma. Sən heç danışma. Sənin danışmağa vəbşə hüququn yoxdur. Gör, kimə getdi? Afilis maşinikə. Az, sənə atom pul verdi əl bə əl. 70 min manat. Bir maraqlandın mı ki, bu sənin o bəxtəvər ərin evi tikir, tikmir. Az bunun aldığı o nəfəs var, o da yalandır. Az daxilində ciyərini belə alladır bu insan. Afiriz, sənə nə mək? Aldım payı. Mamçıqa. Nə varası? Mamçıqa bir də icazə ver də səndən selfie çəkdirim o payını verdiyi və görə. Çək görüm. Əsəbi, mamçıqa, mən. Balaşqam, sən mamı nə edəyəsən ki, Papilir səni işdən çıxartdı, İzabelanın özünə katibi götürdü? Əlbəttə ki, deyəcəm. Onsuna mən Papulyanın yanına katibə kimi işə düzəlməmişdim ki, mən orada mamanın gizli agentiyəm. Mən bilirdim də, Balaşqam, sən bir dənəsin. Sən. Mama. Ay, mama. Mamıcıqa, mama. İmkan ver də mən sən başa salım ki, aylıq mənə bu dəfə necə xəyanət eləyir. Əfr istəmirəm. Danışma bala. Mən qulaq atmayacam. Buradayam sizin əlinizdə. Siz məni dəli eləyəcəksiniz bala. Siz hamınız məni dəli eləmək istəyirsiniz. O günü gözləyirsiniz ki, bir daha bir əli ilə aparıb qoysun məni dəli xalaya. Sonra da İzabellanı gətirsin. Bəs dəli! Axı siz bu qadından nə istəyirsiniz? Problemlərinizdən dəli eləyib küçələrə salmaq istəyirsiniz. İstəyirsiniz ki, Anna Karelina kimi özünü qatarın altına atsın. Yə geçsin, düşsün dəlixanaya. Vidoşda öz o katibəsini gətsin, soxsun evə. O da hamımızı atsın bayrağı. Deyirəm Nəzakət xanım, nə olardı bir dəfə mən bu evdə sizin yerinizdə ana olsaydım? Tutardım bax bu qızımın qarasqoy telefonunun kamerini oxuyan saçlarından. Çıxardardım onu setdən. Ona sürüyərdim, bura sürüyərdim. Ona sürüyərdim, bura sürüyərdim. Keş görməz bu tərəfə. Kim sürürsən hə sən? Sənin elə birinci özünü sürüyərlər. Ay, bığlı tülkü.
Bütün bu söz söhbət problemlər sənin üstündə deyil. Çingiz, sən kimə indi kəf gəlirsən? Mən sizin dərdinizi çəkməkdən üz-gözüm qırış-qırış olur və qırış-qırış. Mənim indi xiyar maskası qoyan vaxtımdır. Mənim daylarım Çingiz indi podiumda o başa gəzir, bu başa gəzir, podiuma çıxır. Siz mənə dərd oldunuz, dərd oldunuz. Gəl, babaşqa. Az idi vağzalda, pişik ikisi də paravozla gəldi. Nə var az, yenə niyə gəlmirsiniz? Bacışqa, Papulya mənə işdən qovdu. Katib Əliyə də İzabella ilə. Ay, mama! Mama, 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 mama! Azdi, nə olub? Yenə trifoka verirsən, nə oldu? İşte, Mamulya, dünyanın sonu deyə, dünyanın sonu. Hədi, görüm, nə olub bu? İşte, deyə Papulya balaşqamı Katib Əliyədən işdən çıxartdı. Vidadi İzabellanı işə götürür. Bu boş qap sınağında bugün mən bilirdim nə baş verəcək. Mən bu dəfə Naska ilə başqa cür danışacağım. Deyəcəm, Naska, əsəbləşməyə zat lazım deyil. Oxlovu moxlovu da qoy qırağa. Oturaq, kürəkən, qaynana, düybədi, üzbi, surət bu işə əncam çəkək. Mən başa düşə bilmirəmi? Bu səbəbinə məni hər şeyi qısqanır. Bir o qalıb ki, bu dişi milçey gəlib mənim üstümə qonanda ona da məni qısqansın. Deyəcəm, Naska, ya sən o qızının ipini yığ, ver mənim əlimə, ya da ki, o ipi ver mənə, mən bilərəm, mən özümə neyinirəm. Aha, bilirsin, dardalar qalmışam mən bunun əlində yəm, müsəbət deyə. Qabırıqam, Naska! Ay, Naska! Elə bil, paşardın maşın vızıma gedir, qabırqamsın dağı mənim, ay, Naska! Mən sənə göstərərəm, İsabiyyallanı. Dayan. Qabırıqam, oy, Səbiş, Mədiş, ay Səhmiş, Naska qırıcı kimi hara getdi belə? Papulya, mən işdən çıxartdım, yerimə də İzabellanı götürüm. Oy, Vidadi İzabellanı geri qaytarır, ay Səbiş, ay Mədiş, dadır şunda, ay Təhmiş. Yox, Naska indi Vidadını ofisdən gedib, oranı yerlə yeksan eləməmiş, geri qaytan deyil. Səbiş, necə oldu? Danışın da, necə oldu? Cina! Elə düz bilmişəm, maşın da həyətdə yoxdur. Elə o mənim maşınım imiş. Səbuhiyyə kimi ixtiyar verib ki, mənim maşınımı ucur sürür. O geçsin kətdə dədəsinin at arabasını sürsün elə, onunla tozanaq eləsin. Nədir, sən nəyə gəlmişsən, hə? Xeyr ola. Vah. İndi parçalarımın yanında özümü göstərirsən, hə? Ay qız, toyumuzda 450 nəfər qonağın qabağında. 31 ofisantın, 12 musikantın, 2 klonun, 1 rəqqasəni, 350 minli İnstagramımda, canlı yayımda, hər düdüyün ərinəmək mən. Sən mənə deyirsən, niyə gəlmirsən? Alik, sənə hə dediyim yerdə dilimə ox batardı, başıma daş düşərdi. Yox, mənim başıma daş düşəydi ki, sən o parikmahırdan çıxanda mən səninki görüb bəyəndim, ha. Və onda mənim gözümə ox batıydı. Qabəsdə! O deyir, ox baxaydı, bu deyir, ox çaxaydı dəmir, ikisi də baxaydı, hə?
Bak, başımızı apardınız, bəs beynimiz getdi, nazı yoxdur burada da. Burada məhləmsin, məhləni dinlədikmiş sordaq. Atalar yaxşı deyib, nazı ölüb, aliklən səbişkan bayramıdır. O nazı ölüb, çinka buradadır, çinka. Bugündən biləcəm, sənin qaynanan, sənin də ananam. Bəli. Sənlərin xeyr ol, mənə analıq eləyir, hə? Mənim anam ölüb bəyə. Niye? Ərvət nə üçün yığışdırsın, ha? Sən də kişi deyəsən, cavabını ver, dur! Səbuhi, yaxşı ol, dedə qabağıma çıxdım. O nə sürətlə maşın sürməkdə, mənim maşınımı sürürsən sən. Sən belə qudurmuşsan ki, mənim maşınımla mənim qabağımda tozanaq eləyib sürürsən sən maşını. Belə qudurmuşsan sən, Papulya. Ona maşın sürməkdir. Səbişa, Səbişa ya... Ay qız, bu Alik sənə nə xəyanət eləyib, belə yığışıb gəlmişsən atı evinə? Yəni, bizim evə. Heç nə, neyəcək? Alikı Firanın evinə 50 dolu bazarlıq eləyəndə görürlər. Ay qız, sən məni ona görə qıskanırsan, hə? Firanın bəyən mənim bazarlığıma ehtiyacı var. Fira pula pul demir. Ay qız, o istəsə, lap marketə alıb gətirər evinə. Dəymiş, gördüm ki, bu 50 dolu gəlir. Mən də ki, gentleman kimi istədim buna köməkliyi göstərim. Burada nə var ki? Nə olar, mənə də çağırardı, bir yerdə alardıq əlindən. Cina! Ali! Bəs orada oturub içdiyin kofiyə nə deyərsən? Onu da çatdırıblar sənə, Navastır Oykanda qulağı var. Ay qız, heç nə, burada başqa heç nə yoxdur, ağlıma heç nə gəlməsin. Əgər mən onun kofiyəsindən içmişəmsə, mənim dilimə deyibsə, ya bax, zəhərləni belə yerində gəbərim qalım. Amin, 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 amin de. O da deyir ya, buna baldız, çıvaldız. Ay qızına yazıqımız gəlsin mənə, mən hələ doğum evimin qabağında şirinini paylamamışım. Səbişa, getdim mən Firagilə ki, kofedə bizim palımıza baxsın. Canım üçün, hər atın başı məni qıskanırsan da, daha, daşa, ona, buna. Dedim, görə sən bunun səbəbi nədir? Səbir. Ey qalsın, Alik. Səbişa. Səbişa. Popülə, popülə bilməmişəm, popülə qələt eləmişəm. Neynədim, yenə radara düşdüm mən? Səni qınam, Rəmiyyək. At arabasından düşüb cifə minəndə belə harınlayarlar da. Popülə, mən axı həmişə balaşqamın yanında oluram. Ona bax sən yanının sürətini ötüb keçib, popülə. İndi, bax elə bu dəqiqə mənim qabağımdan sürətlə tozadaq elib keçdi. Əsən, dayan görməyə, əsən buradasan, sən mənim maşınım nəsə sürə bilərdin indi. Əbilə qədər görməyə. Bəs kim indir mənə maşını sürüb gedən? Kim apar mənə maşını? Hana maşın? Alıq. Alıq. Sənlə nə meşindəsən, söz soruşuram sənlə. O bayaq söhbət elədir, o Fira dediyin. Bu Fira, belə bu bazarlıq filan, imkan market alar. Bunun evi eşiyi haradadır, adresi nədir, ərdədir, subaydı, hə? Dəhli var, Fira subaydı ya evlidir. Ha? Buna bax, Alik, işləsən məni, bu da məni. Qıskanın. Ay qız, ona görə demirəm, bu indi fala baxır, deyir. Bax, mənə maraqlıdır, da. Bir baxsın mənim falıma, görək mən bu vidoşun verdiyi 70 min hara xərcləmişəm. Sən palçıya niyə gedirsən ki? Mən deyim də sənə, deyim də hara getdi o 70 min. Sən pulu gördün, pul səni elə qudurtdu ki, Çingiz, sən başqa yemək yemədin, sən hər gün lülə kebab yedin. Səhər lülə kebab, gün orta lülə kebab, axşam lülə kebab. Səni mən evdə tapmırdım, bütün gün restoranlarda sən o qədər artırdın ki, Çingiz. Sən restoranın müdürünə öz restoranda hər gün lülə kebab qonaqlığı verirdin. Ürəyim şalığımdan da mən meyvəm. Çingiz, təhminə nə danışır? Sən mənim verdiyim 70 minə ev deyiməmsən, lülə kebaba verib hamısını yemirsən, Çingiz. Üstündən də su içmirsən, Çingiz. Qız atası.
Hanı? Herkes, yığıştır onu, telefonu. Gerek görürsen bu mikroberi, ben veren 70 bin ev tikip yoksa yok. Çünkü bakma. Ay ata, sen niye ben üstüme düşürseni? Evi tikmeyen Çingiz de onun üstüne düştü. Düz değil de, Vidayet ata, düz değil. Tahmine düz değil. Ben ev tikmemişim. Ben, boynumu alırım. Ben! Villa tikmişim, villa! Kardeş kabağıma, geliyor villanı, göster bana. Sen bir tane de, tesevvürle ki, ben evde oturmuşsam, birden olur da yüreğin sıkılır. Ayağlı yüreğin sıkılır. Önce size tesis olur hanım ki, ay nazı yüreğim, öyle bir şey olan kimi, bizde kaşak kresinde var elektronlu, krop içine. Oturursan ona, oturursam, krop koyup basan kimi, hemen seni soyundurup, laf gibi giyindirir, anası kalırsan. Götür seni, atır, bas senin ortasına. Düş kabağıma değer, düş kabağıma giydek o eve. Çingiz, eğer sen o evi giymemsen sen, seni bağlayacağım o kresloya, ele kreslo karışık seni atacağım düz denizin ortasına. Yok, geri, hiç. Geri, hiç. Geri. Yok, hiç. Geri yerim, şey. Geri yerim. Düş kabağıma. Ben sen villaz az göstereyim lazım olsa. Şimdi sen tatım ayağım. Geldi dağ gibi yine seni döndü. buna bak he. Evi görebilmedi. Ay baba! Ay baba! Ay baba! Ay baba! Ay baba! Görürse Ali dağ boyda kişini. Su getir, burada su getir, oradan su getir. Aynen, sen kurtarın, neyle biz dağ boyda kişiyi? Bunun yine palçık gibi serdi zaten. Niye? Neyle biz o getirdim size? Neyle biz dağ boyda getirdim size? Aynen, sen kurtarın, neyle? Nezaket hanım. Evi keçirin benim adıma. Maşını da. Nezaket. Diyeceğim ki özü attı özünü maşının aldı. Neynedin sen? Neynedin? İki neferi yıkıp sermişsen yine. Tirtap olup tirrenimler. Neynedin sen de sanki? Ay, ay Vidadi ne oldu sana? Bacını özün ay Vidadi. Nezaket özüme gel. Üzme gel, üzme gel, üzme gel. Üzme gel, üzme gel, üzme gel. Nezaket. Nezaket beni indiye kadar o kadar vurup, istedim fırsattan istifade edeyim. Çekim ona o ki var. Yüreğime gelmedi, yüreğim gelmedi, elim gelmedi. Nezaket. Kalk ayağa. Kalk ayağa.
yetimi qaldıran yoxdur. Yaxşı ki, maşın mənə toxunanda özümü yalanla yıxdım yerə. Yoxsa bu İzabella söhbətinin altından heç cürə çıxa bilməzdim. Yavaş, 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 Əsədim, bax, nə yaxı? Əsədə təzələ. Bəsdir! Nə istəyirsiniz bu qadında? Yetmədi mi? O, bu evə bir Allah kimi gəlib. Bəsdir! Bir dəfə sizin yerinizə mən mama olardım. Tutardım, bax, bax. Mama olardım. Tutardım onu. Allah pis kestə, mama olardım deyil. Johnny. Johnny. Aa, Johnny dedi mi? Johnny. Sənin qaynananam, tam nəhlam. Bəli. Güdeli. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialına baxdınız. Qız Atası.